Bütün imtahanlar, səhərdən axşamacan başımıza gələn hadisələr bunun üçündür ki, biz nəyisə aşkar eləyək. Hər bir imtahan nədənsə bir qədər, bir hissəni özümüzdən bizə göstərir. Amma adam var, fikir vermir. Belə axına düşüb yaşayır, səhər oldu, durur, gedir işə, gəzir, dolanır, laf namaz qılır, məscidə gedir, filan işləri görür, salamlaşır, sağollaşır, görüşür. Ondan, bundan, axşam da gəlir, başını qoyur, yatır. İmtihanlar danışsaydı, sözü bilirsən nədir, hər gün hadisələrin dilini, səsini eşitsəydi, deyir ki, sən busan növbəti hadisə deyir, sən busan növbəti hadisə deyir, sən busan. Hadisələr bunun üçündür başımıza gəlir. Biz hadisəyə qərq oluruq, o mesajları tuta bilmirik, eşidə bilmirik. Həyat bunun üçündür ki, biz gün keçdikcə özümüzü daha yaxşı tanıyaq, proses budur. Və bunun içində də Allahı tanımaq. Gün keçdikcə biz özümüzü kəşf edək. Bütün hadisələr də buna yönəlib.